hər kəsə salam. Kanalımıza xoş gəldiniz. Yenə bir fərqli bir video ilə qarşınızdayam. Başlıqdan da gördüyünüz kimi biz alış-verişə gedirik. Uşaqlara məktəb paltarı, dəftər, qfalan almaq üçün aldıqlarımı da sizlər üçün çəkib göstərəcəm. Burdan bir şeyi qeyd etmək istəyirəm. Çünki məni əvvəldən izləyənlər bilirdi ki, mən bu kanalın sahadını necə əziyyətlə doldurdum. Çünki Yəni kanal açmaqla deyil ki, ay bu videonu montaj elədim, yüklədim kanala, yəni ondan kanal açılmır. Kanalda gərək 1000 abunə, 4000 saat dola ki, kanalınız aktiv oluna. Məndə 4000 saatı çox çətinliklə doldu. Nəsə saatlar silinirdi tez-tez, ona görə dolmurdu. Nəsə şükür 4000 saati doldurdum. Saat 4000 saati doldurandan sonra açsız açıldı kanalımda reklamlar açıldı. YouTube mənə pin kod göndərməli idi ki, mən bu reklamdan qazandığım gəliri göt çəkə bilim, götürə bilim. Onu da pin kodum gəlmədi. Bir dəfə YouTube göndərdi, gəlmədi. Təkrar 3 dəfə də özüm istədim, pin kodum gəlmədi. Artıq 4 aydır, 5 ay keçibdi. Pin kodum gəlmədi. O gün xəbərdarlıq gəldi ki, artıq pin kodun gəlmir. Kanalım bağla reklamları bağlayırıq. Reklamları bağladılar. Artıq da videolarımda reklam falan çıxmırdı. Reklamları bağlamışdı. Taməndə çox belə pis oldum. Daha doğrusu, əziyyət çəkdiyim üçün pis olurdum. Yoxsa ki, hələ mənim burada bir gəlirim falan yox idi ki, dəhəm ki, o yəni mən burda nə qədəsə qazanıram, qazancım dayandı. Yox, nəsə bir həvəsim var da video çəkib paylaşmağa. Ona görə istəyərdim ki, bağlanmasın reklamlar. götürb nə isə reklamlarımı bağladı reklamlar bağlanandan sonra nəsə mən çox belə o həddə geldim ki, ta artıq kanalım reklamlar açılmayacaq, ta bu qazanma falan açılmayacaq. Bu qazanma da açıq olmadısa, yəni boş-boşuna bu videonu buraya yükləməyin bir mənası yoxdur. Ə, nəsə YouTube-da çox araşdırdım. Bunu necə düzəldim? Pin kod gəlmir. Bunu necə təzədən pin kodu əldə etmək olar? Kimlik doğrulamə çıxdı. Kimlik doğrulamə olur. Düzdür, məndə o çıxmadı. AdSense-də əslinə qala kimli əgər pin kodun gəlmirsə, orada aşağıda, yəni kanal işlədənlər bilir, orada kimlik doğrulamə çıxır. Kimliklə doğrulluyursan, məndə yoxuydu bir başqa videonun Orda link var idi. O linklə girdim, kimliyimi doğruladım. Daha doğrusu mən etçi yaza bilmirdim. Yəni əllərim o qədər əsirdi ki, yazanda deyirdim ki, bu dəqiqə nəsə səhv yazsam yenə alınmayacaq. Oğlum isə sağ olsun. Oğlum götürdü kimliklə kanalı doğruladı. Xəbərdarlıq gəldi ki, 24 saat içində sizə xəbər verəcək, kanalınız aktiv olacaq, olmayacaq. Heç 24 saat yox, 5 dəqiqə çəkmədi. Bizə xəbər gəldi ki, kanalınız artıq aktivdir. Yəni pin kodunuz doğrulandı. Şükür ki, artıq kanalım doğrulandı. Pin kod məsələm də düzəldi, həll olundu. Həqiqətən, yəni 4000 saat, 1000 abunəni doldurmaq asandır. Ən çətini bu pin kodu gözləməkdir. Kanal işlədənlər yəqin ki, yaxşı bilir. Bütün kanal işlədənləri, onu demək istəyirəm ki, Allah hər kəsi, kimki əziyyət çəkir, on əziyyətini yerdə qoymaz inşallah onu bilin gezici pez. Olsa sadəcə səbir lazımdır ki, səbrinlə hər bir şeyi gözləyib, səbrinlə gəlib çatasan istədiyin yerə. Həqiqətən də hər bir işin başında səbir lazımdır ki, səbrli olasan ki, səbrinlə istədiyin mərhələyə çatasan, istədiyin abunəyə, istədiyin qazanca, istədiklərə nail olasan. Səbrsiz insan Yəni ki bu YouTube kanalını işlədə bilməz məncə. Çünki arada olur adam səbirsizdənirdi, deyirdin, siləcəm, olmur belə falan. Düzdür, məndə də heç elə gündə baxış falan yoxdur. Abunə sayıma görə baxış sayım həddindən artıq azdır. Yəni inşallah ki inanıram, zamanla o da düzələcək. Səbir lazımdır sadəcə. O da düzələcəkdir. Düzdür. İzləmə az olsa da, məsəl üçün 200 nəfər izləyirsə, 100 nəfər hiç like atmayıbdır. Çünki izləyənlərin hamısı like atsa, yəni sona qədər izlədənsə, mənim videolarım önə çıxar. Layiklər elə bir videoları önə atır, qabağa götüb qabağa atır. Məndə həm like azdır, həm izləmə azdır, həm də heç abunələrimin demək olar ki, çoxuna bildiriş getmir. Mənim dəstək olma, mənə dəstək olmaq üçün görə abunələrim məni izləyək ki, kanalım, bağış sayı, layiklər artaqı götüb onu önərək kimsə də qarşısına çıxdıqca girə baxar, elə-elə videolarım qabağa çıxar. İnşallah ki zamanla hər bir şey yaxşı olacaq. Çünki əziyyətə kim ki əziyyət çəkibdi, onun əziyyəti heç vaxt geridə qalmır. Gecə tezi var. Gecə tezdə olsa əziyyətinin qarşılığını görür. İnanıram ki mən də çəkdiyim əziyyətin qarşılığını gec-tezdə olsa görəcəm ə mənə əvvəldən istəyənlər bilir ki, mən demişdim ki, mənim kanalım aktiv olsun, pin kodum falan düzəlsin. Əgər kanalımdan gəlir əldə etsəm, takipçilərimə hədiyyəm olacaqdı. Düzdür, hələ mən kanalımdan hələ heç bir gəlir əldə etmirəm. Bilmirəm nə vaxt ola bilər. Çünki yəqin ki, o günləri də qismət eləyər Allah. Onu da görərəm. İnşallah inanıram, zamanla baxışım da düzələcəkdir, gəlirim də olacaqdır. Mən də ürəyimdə olan arzumu, təkcəçələrimə olan hədiyyəmi də sevə-sevə göndərəcəm. Bugünkü vlogum bol bol söhbətli bir vlog oldu. Çünki istədim ki, sevincimi də sizlərlə paylaşım. Çünki sizin sayənizdən mən bu yerlərə gəldim, çıxdım. Düzdür, özüm əziyyət çəksəm də, sizlər izləməsaydınız, mən bu yerlərdə gəlib olmazdım. İnşallah, bundan da belə inanıram ki, sizin sayənizdə daha da yüksəklər də olacaqsınız. Allahın köməyi ilə. İndi də alış-verişdə nələr aldıq, bunları sizlərə göstərəcəm. Demək olar ki, hamısını uşaqlara aldıq, məktəbə aidddir. Ayaqqabı aldıq, bunu qısqam aldıq. Qısqamın ayaqqabısıdır bu. Bunu da Pəy oğlum üçün aldıq. Cora baldan 10 dənə düskama, 10 dənə də səid aldım, arasına undan da aldım. Həmişə belə götürürəm. Belə götürəndə ucuz olur deyə. Ona görə həmişə alanda belə 10-lıq alıram uşaqlara. Həm də çorab belə bir şeydir ki, həmişə ehtiyac olur. Yenə bunu da 10 qama aldıq. Spar tegnədə Yusqama aldıq, Yusqama bu il kostyum aldıq. Bu şəkildə baş şalvarı da. Şalvarıdır. Hələ şalvarını dərziyə aparmalıyam. Hələ qalıbdı. MTV-də də 3 gün qalıbdı. Tez aparıb onda dərzdə düzəltdirim. Bu da başqasıdır. Bizdə sinif isti olur deyə qoruzun başqa geyimləri uşaqlar. Ona görə geyinəndə deyirlər çox istidir bunu da böy oğlum üçün aldım. 2 dənə götürdüm böy oğluma, bir dənə belə ağ futbolka kimi, yəni icazə verirlər geyinməyə. Bir də ağ qonu, bir də hırka. Bir də şalvar. O xoş istəmədi kostyum, ona görə ana kostyum almadı. Buyur. Bir də hərəsinə sumqaldı. Bu yusqamız sunkasıdır. Sunkanı mən hər il almıram. Yəni hər il bu il aldımsa, əgər baxıram, yaxşıdırsa, salamat qalıbsa, gələcəkdə götürürlər. Amma baxdım ki, yox, götürdükləri sunqa çox belə köhnəlibdi. Ona görə bu sunkalarımızı təzələdik. Bu yusqamız sunkasıdır. Bu da böyük oğlumuzun sunqasıdır. Bu böyük olduğu üçün bu cür sunqa istədi. Ona görə buna bu cür sunqa aldıq. İnşallah ki yaxşı oxuyarlar. Allah hər bir uşağa zehin açıqlığı versin. Yaxşı oxusunlar. Hələ ki aldıqlarımız bu qədərdir. Amma dəftərə, qələmə çox ehtiyacımız olacaq yenə. Yenidə alacağıq inşallah Allahın köməyi ilə. Allah hər kəsin ruzusunu bol eləsin, canını sağ eləsin ki, ürəkləri istədiyi kimi uşaqlarını alsınlar, geyindirsinlər, gəzdirsinlər yəni deyirəm Allah hər kəsə canınız sağ eləsin, ruhusunu da bol eləsin. İnşallah bu günlük də bizdən bu qədər sevərək, bəyənərək izlədiyiniz bir video olmuşdur. Sağ olun, gələn videolarda görüşmək ümidi ilə.